Bugün Milli Məclisin deputatı Agil Abbasın Silahlı Qüvvələrin Baş Klinik Hospitalının fəaliyyəti ilə bağlı səsləndirdiyi fikirlərə Müdafiə Nazirliyi münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən APA-ya verilən məlumatda qeyd edilib ki, Milli Məclisin üzvü, Millət vəkili Agil Abbasın Silahlı Qüvvələrin Baş Klinik Hospitalının fəaliyyəti barədə səsləndirdiyi subyektiv və əsassız fikirlər təəssüfü doğurur. Bu cür fikirlər ictimaiyyətdə çaşqınlıq yaratmaqla yanaşı, hərbi həkimlərin qəhrəman əməyinə kölgə salır. Onların ağır işini şübhə altına alır. Bildirir ki, yaralıların müalicəsi və tibbi təminatı müharibənin ilk günlərindən başlayaraq Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin və 1-ci Vitse Prezident Mehriban xanım Əliyevanın şəxsən nəzarət altındadır. Qeyd edək ki, millət vəkili dəfələrlə hərbi hissələrimizə, o cümlədən hərbi tibb müəssisələrimizə baş çəkib. Orada yaradılan şəraitlə tanış olduqdan sonra görülmüş müsbət işlər barədə ictimaiyyətə öz razılığını ifadə edib. Deputatın bu cür qeyri-obyektiv fikirlər səsləndirməsi vətən müharibəsi dövründə birbaşa döyüş meydanında düşmənin güllə və mərmisi altında minlərlə yaralı hərbi qulluqçularımıza tibbi yardım göstərməklə onları həyata qaytaran hərbi tibbi personala qarşı hörmətsizlikdir. Agil müəllimin diqqətinə çatdırırıq ki, vətən müharibəsində digər hərbi qulluqçularımızla yanaşı tibb işçiləri də böyük qəhrəmanlıq və şücaət göstəriblər. Müharibə zamanı 42 tibb işçisi xidməti vəzifəsini yerinə yetirərkən qəhrəmancasına şəhid olub. 159 hərbi tibb işçisi isə yaralanıb. Yəqin deputatımız məlumatsızdır ki, Müdafiə Nazirliyinin rəhbərliyi mütəmadi olaraq hərbi tibb müəssisələrinə baş çəkir. Oradakı şərait və müalicə alan hərbi qulluqçularımızın səhhəti ilə maraqlanır, tibbi təminatın daha da keyfiyyətli həyata keçirilməsi ilə bağlı göstərişlər verir. Hazırda azad olunmuş ərazilərimizdə dislokasiya olunan hərbi hissələrdə yeni tibb məntəqələri, eləcə də hospitallar fəaliyyətə başlayıb. Hospitallarda yaralılara fasiləsiz və yüksək peşəkarlıqla tibbi xidmət göstərilir. O ki qaldı yaralılara əlillik dərəcəsinin verilməsi məsələsinə, Agil müəllimə xatırladırıq ki, bu Müdafiə Nazirliyi səlahiyyətləri çərçivəsində deyil. Çox təəssüf edirik ki, millət vəkili bu məsələdən xəbərsizdir. Xatırladaq ki, Milli Məclisin iclasında deputat Agil Abbas qazilərin problemlərindən danışarkən deyib ki, hərbi hospitalın işi ürək açan deyil. Bir resept yazırlar və deyirlər ki, get dərmanı özün al. Hansı pulla alsın? Bu insanların əlillik dərəcəsi belə verilməyib. Məsələn, Daxili İşlər Nazirliyinin hospitalında nəinki polislər, onların ata-anası da oradan istifadə edə bilirlər. Ancaq bizim hərbi hospital deyir ki, get özün müalicə al deyə Agil Abbas etiraz edib. O, Müdafiə Nazirliyinin hospitalının niyə bu işlə ciddi məşğul olmadığını sual edib. İnsanlar rayondan gəlir, yaşat fondu sağ olsun hər şeyi edir. Niyə hərbi hospital bunları etmir? Xahiş edirəm, Müdafiə Naziri, arada bir özünüz hospitala gedin və orada müalicə olunun, deyə Agil Abbas bildirib.